Real Televiziyasının Rusya bürosu Moskvadan birbaşa canlı bağlantıdadır. Covid-19 dünyanı ağuşuna almaqda davam edir. Həm Avropada, həm Amerikada Covid-19'la bağlı vəziyyət gərginləşir və görülən tədbirlərin, həyata keçirilən məhdudiyyətlərin sayı artmaqda və sərtləşdirilməkdədir. Rusiya Federasiyasında da epidemioloji durum gərgin olaraq qalır. Belə ki, hər gün qeydə alınan antirekordlar və virusun Rusiyanın bir çox regionlarında mutasiyaya uğraması COVID-19'la mübarizəni daha da gərginləşdirir. İndi isə çıxışımızı statistik məlumatlarla davam edək. Belə ki, Rusiyanın Nazirlər Kabineti yanında yardımlamış operativ qərargahın verdiyi məlumata görə son sutka ərzində ölkədə 22.410 nəfərə COVID-19 diaqnozu qoyulub və Rusiya Federasiyasında COVID-19'a yoluxanların sayı 1.971.013 nəfərə yüksəlib. Operativ qərargahın digər məlumatında isə qeyd olunur ki, son 24 saat ərzində ölkədə 442 nəfər bu virustan vəfat edib və ümumi ölənlərin sayı isə 33.931 nəfərə yüksəlib. Sağlanlar barədə də məlumat vermək istərdim. Qeyd edim ki, son ərzində Rusiya Federasiyasında 22.055 nəfər virustan sağalıb və sağalaraq xəstəxanalardan evə buraxılanların sayı isə 1.471.075.904 nəfərə yüksəlib. Bu arada Rusiyanın Rospotrebnadzor təşkilatından da məlumat var və təşkilatın məlumatında qeyd olunur ki, bu günə qədər ölkədə 69.5 milyon test koronavirus səbəbiylə aparılıb və gün ərzində aparılan testlərin sayı isə 438 minə yüksəlib. Rospotrebnadzor təşkilatının digər məlumatında isə qeyd olunur ki, bu günə qədər Rusiya Federasiyasında hazırda 461 min nəfər həkim nəzarətindədir. Təşkilatdan həmçinin bildirilib ki, Rusiyanın Sibir bölgəsində COVID-19'da mutasiya qeydə alınıb, ancaq virusoloqlar qeyd edir ki, bu mutasiya virusu daha da güclü etmir. Və nəzərinizə çatdırım ki, Rusiya Federasiyası COVID-19'a qarşı peyvənd istehsal edən ilk ölkədir və hazırda isə Rusiyada COVID-19'a qarşı ikinci peyvəndin üçüncü sınaq mərhələsi aparılır və bu peyvənd EpiVac Corona-dır və qeyd edim ki, buna baxmayaraq hələ Rusiya Federasiyasında əhalinin kütləvi peyvəndləşməsinə başlanılmayıb. Və Rusiya Federasiyasında əlbəttə ki, ən gərgin vəziyyət paytaxt Moskvada və bundan sonra Rusiyanın ikinci mədəni paytaxtı sayılan Sankt-Peterburqdadır və bununla əlaqədar, COVID-19'la əlaqədar həm paytaxtda, həm də Sankt-Peterburqda bir sıra qadağalar da yenidən qüvvəyə minir və Moskva rəhbərliyi qeyd edib ki, 6-cı sinifdən yuxarı olan şagirdlərin onlayn formada təhsili dekabr ayının 6-sına qədər uzadılır və Rusiyanın Təhsil Nazirliyindən artıq rəsmi şəkildə qeyd olunub ki, Rusiya Federasiyasında ali təhsil ocaqları artıq onlayn formata keçir və tədris onlayn formatda olacaq və Rusiyanın Təhsil Nazirliyi həmçinin qeyd edib ki, ölkə xaricdən təhsil tələbə qəbul etməyə hələ də hazır deyil. Və onu da nəzərinizə çatdırmaq istərdim ki, Rusiyada ali təhsil ocaqlarında qış imtahanları da onlayn formatda həyata keçiriləcək. Bundan başqa ölkədə COVID-19'la mübarizə çərçivəsində artıq kinoteatrların, muzeylərin fəaliyyəti də dayandırılıb və xəstəxanalarda COVID-19 üçün ayrılmış yerlərin demək olar ki, 90% artıq tamamilə doludur və bunun qarşısını almaq məqsədi ilə, yeni yerlər yaratmaq məqsədi ilə bir sıra ticarət mərkəzlərində və sərgi salonlarında da COVID-19'a yoluxmuş xəstələri qəbul etmək üçün yerlər yaradılır. Bu sahədə olan məlumatlarımız bu qədər. Realda qalın, ən son məlumatları bizdən alın.